Türkiye'nin Giresun vilayetində leysan yağışlarından sonra daşqınlar baş verib. Sel fəlakətində qurbanların sayı 5 nəfərə çatıb. Evet arkadaşlar, nereli? Merkezdeki şahısın Türkiye'nin Daxili İşler Naziri Süleyman Soylu bildirir ki, itkin düşen 11 nəfərin axtarışı devam edir. Selin törətdiyi fəsadlar səbəbindən bağlanmış 118 kənd yolundan 20-si artıq açılıb. 1000 nəfərə yaxın xilas etmə qrupu və 288 maşın ilə devam etdirilən yardım çalışmalarında 157 vətəndaşın həyatı xilas edilib. Arabayı aldı gidiyor. Allah'ım sen koru ya Rabbim ya. Rasul Allah'ım ya. Elektrik enerjisinin kəsildiyi 70 kənd və 8 məhəllədən 49 kənd ilə 4 məhəllədə yenidən elektrik enerjisinin istismarı bərpa edilib. Qalan ərazilər üçün yenidən qurma işləri davam etdirilir. Süleyman Soylu Türkiye Prezidenti Recep Tayyip Erdoğan'ın birbaşa təlimatı ilə bölgədə xilas etmə işlərinin davam etdirildiyini nəzərə çatdırıb. Bölgəyə bərpa işləri üçün hələlik 9 milyon lira vəsait ayrılıb. Nərmin Aydınqızı, Baku TV.